Atanız alarım. Ay mənim gözəl balalarım. Allah sizi qorusun. Sağ olun, Allah razı olsun. Allah ölkəmizi qorusun. Çox sağ olun. Azərbaycan xalqını qorusun. Bizim böyük prezidentimizi qorusun. Amin, amin. Bizim üstümüzdən əksik eləməsin. Bütün türk xalqımı qorusun. Amin, amin. Pakistan xalqımı qorusun. Allah hamınızı o bir Allahım. Bax, belə gülə-gülə çıxarsın bizim qarşımıza. Sizi doğan anaların qabağında baş əyirəm. Sizi doğan anaların alnından öpürəm. Allah razı olsun. Allah Xudavəndi Kərim Allah bizim saldatlarımızı heç yerdə peşiman eləməsin. Amin. Həməşə gözəl görüm sizi. Amin. Gözəl günlərə çıxasınız. Sağ olun. Allah Taala bizim Ağdamı bizə qaytarıb verən balaları. Özü öz pənahında qorusun. Amin. Şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhid. Allah verdi bağır ovada Allah. Qəni-qəni rəhmət eləsin. Gözəl oğlanımızdır o da. Allah Taala bizim ən gözəl, ən gözəl günlərimizi qarşımıza çıxartsın indən sonra. Amin. Deyirəm ay doğsun, aydın olsun. Can. Doğduqca aydın olsun. Ağzım, gözün aydın olsun. Qayıtdım sənə ay ağdan. Can, bax hal-hazırda dəyərlidirlər. Samaynanə ayağını ağdan torpağına qoyubdu. Bəli, bəli. İllərdir bu torpaqdan. Canım qurban. Həsrətin çəkibdi. O torpağa canım qurban. Mənim balalarım. Mən sizi ki belə şux görürəm, gözəl görürəm. Mən fəxr eləyirəm ki analar gör nə gözəl balalar dünyaya gətiribdi. O anaların başına dönüm mən. Can, bax bu bayrağa. Bu bayrağa qurban olum. Bu bayrağa qurban olum mən. Bizi ki belə yaşatdı, biri siki gətirdi, çıxartdı bax bu yerə ha. Mənim ayağım Ağdam torpağındadırsa, mənim qəbrim də Ağdam torpağında olacaqdı inşallah. Allah sizi var eləsin. Aynən. Çox sağ olun. Var olun. Əziz olun sizi. Mən balalarım. Mən sizə bir gün qəşəng bir Qarabağaşı gətirmişəm çorbağa. Allah canını sağ eləsin. Allah haqqı bax özümdən başqa bir insanın əli də dəyib. Əllərinizə sağlıq. Əllərinizə sağlıq. Allah var eləsin. Öz əlimdən istəyirəm. Sənə qurban. Mən səni öpbəliyəm. Mən sənin əllərindən öpbəliyəm. Borcumuz Allah eləməsin. Eləmə, eləmə. Qadan alaram sizin. Sizi o qədər sevirəm, o qədər çox istəyirəm ki, istəyərdim bu saat uzanam sizin ayaqlarınızın altına. Allah eləməsin. Çünki, ay mənim balalarım, mən sizə güvənmişəm. Azərbaycan sizə güvənibdi. 30 illik həsrətə son qoydunuz. Allah sizi qorusun. Allah sizi cümlə cahanımı, Türkiyəmi, Pakistanımı, bütün xalqımı, bütün Azərbaycan millətimin gözaydın.